Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bugün yeni işimizə başladıq. 2 mərtəbədən ibarət olan bağ evidir. Bura mətbəx olan hissəsidir. Bura qonaq otağı. Birinci mərtəbə hamısı isti döşəmə olacaq. Bu otaqdan başqa buranın zirzəmisi olduğundan burada radiator yerləşdirəcəyik. Bura hamam otağı olacaq. Kifayət qədər geniş bir otaqdır. Bura isə yataq otağı. Bura isə ikinci mərtəbə, giriş hissəsi isti döşəmə olacaq. Yataq otaqlarında isə radiatorlar quraşdırılacaq. Burada isə hamam otağı. Burada evə birləşik qazanxana. Öncədən belə bir çıxıntı yerləşdirmişik burada. Boiler üçün nəzərdə tutduğumuz yerdir.